Mən çox xahiş edirəm ölkə rəhbərindən. Mən bu günləri qeyri-bərabər şəraitdə mübarizə aparıram. Quldurları himayə edən Tariyel və Elçindən. Mən sizdən xahiş edirəm ki, mənim ölkədən çıxışımı təmin eləyin. Vətəndaşlığımı ailəmlə bərabər xitam verin. Gedim başqa yerdə oturum, internet üzərindən bunlarla mübarizə aparım. Şikayətçi Səfər Cavadov qeyd edir ki, Lənkəran rayon prokuroru və Cəlilabad prokuroru onun haqqında qanunsuz qərar çıxarır. Hara müraciət etsə də onun şikayətinə baxmırlar. Hətta artıq vəziyyət o yerə qədər gəlib çıxıb ki, Səfər Cavadov ölkə başçısı İlham Əliyevə müraciət edərək onun vətəndaşlıqdan çıxarılmasını istəyir. Hörmətli dostlar, xoş gördük. Axşamınız xeyir olsun. Deməli, məni bir daha canlı yayıma çıxmağa vadar edən bu günləri baş verən daha belə bir biabırçılıqdır. Və bunu çatdırmaq üçün, bunu ictimailəşdirmək üçün bir daha efirə çıxdım. Və bu günləri qeyd edeyim ki, mən artıq ölkə rəhbəri cənab İlham Əliyevə də müraciət etdim. Ailəmizə və mənə qarşı olan baskılara görə. Və bütün bu baskıların bir cəzasızlığı olduğu üçün təhlükəsizliyimi təmin eləmək üçün bir yol qaldı ki, ölkədən getmək. Çünki ölkədə o qədər, belə deyək də, özbaşınalıq baş verir ki, bu günləri prokurorluq orqanlarına o qədər özbaşınalıq baş verir ki, ölkənin heç bir strukturuna bu qədər özbaşınalığı ola bilməz. Prokurorluq sanki, əyalət prokurorları sanki cəngəllik qanunlarına idarə olunur. Mən Xocalı rayon sakini Cavadov Səfər Əskəroğlu, ölkə rəhbəri cənab İlham Əliyevə sosial şəbəkə üzərindən müraciət edirəm. Çünki mən bu günləri də deməli, rəsmi olaraq müraciət etdim və rəsmi müraciətimi oxuyacam. Cəlilabad və Lənkəran rayon prokurorluğunun mənə və ailəmizə qarşı etdiyi özbaşınalıq, saxtakarlıq, açıq-açığına rüşvət xorluğu ifşa olunuqca bu adamlar sanki güclənir. Mən bilirəm Cəlilabad rayon prokuroru Tariyel Ələkbərov məni hədələyən onun arxasında hansı generalın durduğunu dönə-dönə qeyd edir. Həmin general korrupsiya idarəsində oturur, korrupsiyaya qarşı mübarizə idarəsində oturur. Mən ona telegrama vurmuşam, telegramıma cavab gəlməyib deyə mən ona hələlik onun adını çəkmək istəmirəm, amma bu günləri işin təfərrüatı ilə bağlı danışmaq istəyirəm. Mən bir söz deyim ki, mən deyəndə ki, Tariyel Ələkbərov məni öldürtdürür. İstəyir, mən həbs elətdirmək istəyir, bir çox insanlar inanmırdılar. Buyurun, baxın, Cəlilabad rayon prokuroru rüşvətxor, korrupsioner, belə deyək, quldurları himayə eləyən və quldurların yanına yer alan Cəlilabad rayon prokuroru Tariyel Ələkbərovun mənə qondarma açdığı cinayət işi Bərdə rayonundan Cəlilabad rayonuna göndərilib ki, Cəlilabadın korrupsioner, əli qana batmış, harınlamış prokuroru Tariyel məni orada boğub sustursun. Buradan Tariyelə özümü tuturam ki, sən heç bir halda məni sustura bilməzsən, çünki sən haram yeyirsən, mən halal yiyən adam sənin haram xorluğunun qarşısına susmaram. Bax, bu bilirsinizmi nədir, cənab prezident? Bu adam cəzasızdır. Bu adam yüksək rütbəli generalın onun arxasında durduğunu qeyd eləyir və onun üzərindən mən hədələyir ki, mənim arxamda korrupsiya idarəsində oturan çox yüksək bir general mənim arxamda durub və sən mənə hesab eləyə bilməzsən. Görürsünüzmü, cənab prezident? Bunun nəticəsi olaraq mənim atam dünyasını dəyişdi. Mənim atam bu vətən üçün sağlamlığını itirmişdi. Axırda onun ölümünə Paşinyanların gülləsi yox. Paşinyandan betər bizim ailəyə nifrət bəsləyən Tariyel Ələkbərovun təzikləri, hədələri öldürdü. A, prezident, baxın, bu günləri ölkədə elə bir vəziyyət yaranıb ki, insanlar ölkədən qaçmaqda maraqlıdır. Bunu da əyalətdə olanlar, gözdən uzaqda olanlar, bəzən polislərimi deyim, bax bu kimi prokurorlarımı deyim, insanları ölkədən, qanunlardan narazı salır. Son yerimiz isə ölkədən qaçmaqdır, ölkədən çıxıb getmək istəyirik. Nədir bu çəkdiklərimiz? Bu günləri eşidirik ki, Tariyel deyirmiş ki, mağazadan olan oğurluqları biz eləmişik. Yaxşı, biz eləmişiksə, biz niyə həbs eləməmişsiniz, niyə araşdırıb sübutları ortaya qoymamışsınız? Yaxşı, polisin ilkin polislə bizim danışığımız, Oğru İlqarın ilkin ifadələri, bəs bu ifadələr hanı? Hanı bu ifadələr? Bu ifadələri kim araşdıracaq? Götürüb öz rəyiniz istəyən kimi işi açırsınız, bağlayırsınız. Mən baş prokurorun birinci müavini cənab Rüstəm Hüsubov özümü tuturam. Cənab Rüstəm Hüsubov, biz sizin yanınıza böyük ümidlərlə gəlmişdik. Bu günləri artıq görürəm ki, bizim ümidlərimiz siz tərəfindən məhv oldu. Çünki baxıram ki, bu günləri deməli işin ədalətsiz aparan Orxan Düşdürovdan belə qərar ləğv olunur, təkrarla verilir ora.
Mən artıq görürəm ki, deyilənlər doğruymuş. Prokurorluqda sadəcə bizə yalandan yağlı vədlər verilmişlər. Bu işin açılması, belə baxıram ki, tariyyənin arxasında duran o generala görə baş prokurorluqda mümkün deyil. Mən çox xahiş edirəm ölkə rəhbərindən. Mən bu günləri qeyri-bərabər şəraitdə mübarizə aparıram. Quldurları himayə edən Tariyel və Elçinlə. Mən sizdən xahiş edirəm ki, mənim ölkədən çıxışımı təmin eləyin. Vətəndaşlığımı ailəmlə bərabər xitam verin. Gedim başqa yerdə oturum, internet üzərində bunlarla mübarizə aparım. Mən bunlarla belə mübarizə apara bilmərəm. Çünki mənim onların kimi sərvətim yoxdur. Onlar kimi haram yemirəm, rüşvət yığmıram. Mənim o qədər imkanım yoxdur. Mən uzaqdan uzağa bunlarla daha yaxşı mübarizə apara bilərəm. Çünki ən çox da ailəmin, uşağımın həyatının təhlükəsizliyi ilə bağlı mən çox narahatam. Çünki mən sosial şəbəkə üzərindən çox güclü təzyiqlər təhdidlər alıram. Bunun hamısı bilirəm kimdir. Tariyel və Elçinin əməlləridir bunlar. Çünki bunlar məni susturmaqda qərarlıdırlar. Mən nə susmamaqda qərarlıyam.